Uşaqlarda oyun həvəsi. Oyun uşağın əqli və fiziki inkişafının açarıdır. Oyun oynamaq körpənizə hər tərəfli inkişaf etməsinə kömək edəcək. Nədənsə, müxtəlif oyuncaqların bol olan bu dövrdə uşaqlarda gözəl fantaziya və yaradıcılıq istiqamətində inkişaf çox azdır. Müasir uşaqlar oyuncaqlarla sujet tapa bilmir. Onunla necə oynayacağı barədə anlayışı yoxdur. Uşaqlarımız qeyri-müstəqil olduqları üçün oyunlarda da çox passivdirlər. Səbəbi isə biz valideynlərik. Biz onların bu həvəsini onlardan alırıq. Birincisə, biz valideynlər çox vaxt uşaqlarımıza onların istədiyini deyil, öz xoşumuza gələn oyuncağı alırıq. Əsasən də uşaq vaxtı oyuncaq qıtlığından əziyyət çəkən valideynlər sərhəd tanımadan saysız-hesabsız oyuncaqlar alırlar. Lakin öz istədiklərini... Məsləhət, qoy övladınızın oyuncağı az olsun, ancaq bu oyuncaq onun yaşına uyğun olsun və onun seçdiyi oyuncaq olsun. Ona sadə maşın alın, batareya ilə işləyənin yox, sadə gəlincik alın, danışanının yox. Sadə oyuncaqlar uşağınızın təxəyyül və fantaziyasını gücləndirəcək. Oyuncaqları 3 hissəyə ayırın, 2 hissəsini uşağın gözündən uzaq yerdə saxlayın. Körpəniz hansı oyuncaqlardan daha imtina edirsə, həmin oyuncağı götürün və o biri oyuncaqların yanına qoyun. İkincisə, biz uşağı azadlıq və təşəbbüslərdən məhrum edirik. Valideynlər böyük fəallıqla uşaqların asudə vaxtlarını təşkil edir. Onlara elə gəlir ki, uşaq boş vaxtlarına bekar qalarsa, zərərli və pis verdişlər əldə edə bilər. Ona görə də onların hər addımını əvvəlcədən planlaşdırmağa çalışırlar və nəticədə uşaq özünü itirir. Onu yönləndirən olmadıqda bilmir nə etsin. Öz təxəyyül və fantaziyasını işə salmır. Məsləhət, valideynlər uşaqların oyun oynamağı, araşdırmalar aparmaq üçün azadlıq verməlidirlər. Övladınızla parka gedin. Orada buludları, quşları və s. təbiəti seyr edin. Gecə yatmazdan əvvəl onunla mütləq söhbət edin. İmkan verin, yaxşı mənada xəyallar qursunlar. Üçüncüsə, biz uşaqlarımızı televizora etibar etmişik. 1-2 yaşından artıq uşaqlar cizgi filmlərinə baxırlar. 3 yaşında isə kompüter oyunlarını mənimsəyirlər. Nəticədə bu uşaqlarda məntiq və ünsiyyət problemlər yaradır. Balaca uzun-uzadı televizyon qarşısında oturmağa alışır və qərar qəbul etməkdə, yaradıcı olmaqda çətinlik çəkir. Oyuncaqlarla oynayan zaman fantaziya qura bilər. Məsələn, övladınızın televizyona baxmağını güclü nəzarət altında saxlayın. İzlədiyi cizgi filminin janrını özünüz seçin. Uşaq otağına televizyon qoymayın. 2-dən 5 yaşa qədər uşaqlar gün ərzində 15 dəqiqə, nəhayət 40 dəqiqə televizyon izləyə bilərlər. 2 yaşa dək uşaqları isə qəti televizyon izləmək olmaz. Çox zərərlidir. Dördüncüsə, valideynlər oyuna deyil, təhsilə üstünlük verirlər. Həddindən artıq intellektual inkişafa aludə olmaq uşağı psixoloji gərginliyə doğru aparır. Son vaxt uşaqlarda daxili nəzərə çarpacaq qədər azalıb. 5 yaşına qədər uşaqlara təlim verməlidir. Nə təhsil? Bu yaşda uşaqlara daha çox oyuncaqla oynamaq üçün tam sərbəstlik verilməlidir. Məsləhət, uşağınıza lazımı qədər oyuncaq verin. Onun rahat oynamağı üçün məkan seçin və ya onu bu məkanı seçməkdə yardım edin. Onu vaxtından tez dahi etməyə çalışmayın. Əksinə, ona hər an oyunun necə davam edəcəyi barədə ideyalar verin. Beşincisə, biz artıq onlara oyunlarla bağlı yeni fikirlər verməliyik. Düşünürük ki, artıq onun 4-5 yaşı var və o özü oyun oynayarkən sujet xətti düşünəcək. Lakin bu fikri onlara vermək bizim borcumuzdur. Məsləhət, nəzərə yetirirsiniz ki, uşağınız artıq bir neçə saatdır ki, bir maşınla oynayır. Övladınız böyrəkləri üzərində, xalçanın üzərində uzanıb, hər hansı yanğın söndürən maşınla saatlarla oynamağı da lazım deyil. Hərdən yaxınlaşıb ona yeni fikirlər verin.
10 dəqiqə onunla oynayın, sonra öz işlərinizə qayıdın. Uşaq sizin verdiyiniz fikirlə oynayacaq, sonra öz xəyallarını quracaq və davamını özü fikirləşəcək. Beləliklə, övladınızın fantaziyası güclənəcək. 6-cı səhv. Biz uşaqlarımıza oyun oynamağı özümüzə bir vəzifə bilirik. Çox az insan özünü öyüb deyə bilir ki, uşaqlarla oynamağı xoşlayır. Valideynlərin əksəriyyəti bunu özünə bir vəzifə kimi qəbul edir. İnanın ki, uşaqlarınız onlarla könülsüz oyun oynadığınızı həmin an anlayır və bununla siz onları oyundan həzz almaqdan məhrum edirsiniz. Məsləhət: Oyun oynamağı sevmirsinizsə, oynamayın. Lakin, övladınızın otağında təhlükəsizlikdə olduğuna əmin olun. Öz işlərinizlə onun otağında məşğul olmağa çalışın. O, sizi tez-tez görə bilsin, sizinlə oynadığı oyunu bölüşə bilsin. Yaradıcılıq işləri ilə onun otağında məşğul olun. Onun oyuncaqları ilə maraqlanın. Ona kitab oxuyun. Hər gün yatmazdan 10 dəqiqə əvvəl ona nağıl deyin.